Salam, vaxtınız xeyir olsun. Reyalda intervyu vaxtı ilə mən Kamil Eldar oğlu, Reyal intervyuda bu dəfə biz Rusiya-Türkiyə birgə monitorinq mərkəzinin fəaliyyətini müzakirə edəcəyik. Onu həmsə millət vəkili Zahid Oruclu. Zəhid müəmməd, hər vaxtınız xeyir olsun. Hoş gördük. Salamlayıram sizi. Zəhid müəmməd, Rusiya-Türkiyə birgə monitorinq mərkəzi artıq fəaliyyətə başlayıb. Bu monitorinq mərkəzinin fəaliyyətə başlaması ərazilərdə təhlükəsizliyi hansı formada təmin eləyəcək? Şamil bəy böyük bir tarixi hadisəni biz müzakirə edirik əslində və öz özlüyündə bu oradakı tərkibin yəni iki dövlətdən 80 nəfərin vəxt ilk olaraq 60 nəzərdə tutulmuşdur hər bir tərəfdən. Yəni 120 nəfərin bir müşahidə missiyasına həyata keçirməsi deyil. Bu vətən müharibəsindən sonrakı dövrdə regionda, ilk növbədə Qarabağda və bütövlükdə Qafqazlarda yeni bir geosiyasi bir arxitekturanın qurululuğudur. Tarixdə də bunun fundamental əsasları olub. 100 il bundan əvvəl, yəni Çarizmin suqutu, ondan sonra bolşeviklərin hakimiyyətə gəlməsi, SSR-nin yaranması, Türkiyə ilə münasibətləri ik dövrdə. Amma o dövrün reallıqları çərçivəsində Azərbaycan öz nailiyyətlərini indiki qədər qoruya və onu daha başqa güclü dövlətlərin birgə razılaşmalarında əks elətdirə bilməmişdir hali baş komandan İlham Əliyevin 10 Noyabrda xalqın qarşısında və, və dünya ictimaiyyətinin qarşısında oy imzalanmış e, yəni birgə sənəddə xatırlayırsınızsa Türkiyənin adı çəkilmişdi. Və ondan sonra daim bütün qüvvələr bu prosesdə maraqları tapdalanan bir sıra qərb dövlətləri də, başqa xarici siyasət mərkəzlərində, media nstitularında, onların virtual şəbəkələrdə uzantıları da daim bu mövzu üzərində müxtəlif qəzişmələr təhlillər edirdilər. Bir sıra hallarda təəssüf olsun ki, mənfi aspektli ki, Türkiyə regionda bu müharibədə və ya ötən 30 ildə aktiv bir siyasi güc halına, regionda həm də hərbi bir güc halına gəlib, lakin necə ola bilər ki, Qarabağ prosesinin növbəti mərhələlərində iştirak edə bilməsin. Belə zənn edirəm ki, hərbi başkomandan subut elədi ki, Türkiyənin bölgədə hərbi qüvvə kimi iştiraki təsbit olundu, təmin olundu. Və bu öz özlüyündə bir daha söylüyorum ki, hərbi qüvvələrin, o kontingentin sayının neçə nəfərdən ibarət olması önəmli deyil. Zaten Vladimir Putin müsahibəsində bəyan etmişdi ki, SR-nin çöküşü fonunda Azərbaycan müstəqil dövlət olaraq özünün xarici siyasət tərəfdarlarını, hərbi müttəfiqlərini seçməkdə müstəqildir. Və biz bu minvalla düşünə bilərik ki, Qarabağın işğaldan azad olunmuş əraziləri minadan təmizləndikcə Türkiyə və Azərbaycan arasında hərbi əlaqələr digər ə, ə, ərazilərə də daşınmış olacaqdır. Bunu iki dövlətin səlahiyyətlərindən kənarda başqa qüvvə həll etmir. Kamil və başqa bir vacib məsələni mən mütləq söyləməliyəm. Heç şübhəsiz ki, Türkiyənin hərbi qüvvələrinin burada iştiraki Uzun Önüllülər regionu ə, siyasi baxımdan, iqtisadi baxımdan qazanmağa çalışan müxtəlif dairələri narahat eləyir. Və bilir. bu ətrafda onlar məxsus olaraq da ki dövlət arasında tarixdə müxtəlif dövrlərdə baş vermiş, yəni söhbət Rusiya və Türkiyədən gedir. Aralarındakı konfliktləri daha çox qabardıb, informasiya vasitələrini onları gətirib, onlar üzərindən Azərbaycan cəmiyyətinə müxtəlif e, məlumatları yönəltmək istəyirlər. Bu bizim qələbəmizə qarşı aparılan savaşın tərkib hissəsidir. Yəni hərbi meydanda, e, sənğərdə, döyüş meydanlarında qalibiyyətimizi əlimizdən ala bilməyənlər, ondan sonrakı dövrdə bu uğurumuza, bu istiqamətdə informativ, diplomatik, siyasi məkanda hücum eləyirlər. Və Rusiya-Türkiyə münasibətlərinin pisləşməsi tarixdə də sübut olunub. Deyilən 13 müharibə onun kim qazanması əhəmiyyətli məsələ deyil. Amma ə, o ə, müharibələr törənəndə Azərbaycan ziyan çəkib. Biz bu gün iki dövlət arasında münasibətlərin yaxşı bir səviyyədə inkişafında maraqlıyıq. Və elə hesab edirik ki, əlbəttə biz fərqindəyik ki, bu qlobal sistemin bir tərkib hissəsinə çevrilir. Yəni Rusiya, Türkiyə, Liviya da da var. Rusiya, Türkiyə, Yaxın Şərqdə var və yaxud xüsusilə də Suriyada mövcuddur. Onların eyni zamanda birgə yaratdıqları bu nəzarət məntəqəsi xüsusilə də Suriyada, yəni o bir şərt olaraq, hə, müəyyən bir nəticələrlə təcrübə görür. də var burda, cavab mənim zamanla. Əminəm ki, Türkiyənin hərbi qüvvələrinin burada iştiraki, general səviyyəsində ona rəhbərliyin təmin olunması şərait yaradılacaq ki, Qarabağın qarşıdakı dövrdə tam təhlükəsizliyi bir məkanına çevrilsin və o cümlədən üst dövlət rəhbərinin, xüsusilə də vətən müharibəsini qazanan dövlətin rəhbəri kimi, xalqın lideri kimi, ordunun sərkərdəsi kimi Əli Baş Komandan İlham Əliyevin regionun gələcəyinə yönəldik arxitekturanın gerçəkləşməsi mümkün olsun. Yəni söhbət ə, Naxçıvana gedən məlum Məğrib dəhlizinin naçılması Türkiyə-Azərbaycan əlaqələrinin başqa alternativ tranzit məkanı ilə baş verməsi Rusiya-Türkiyənin həmin xətt üzrə, yəni ölçsək Azərbaycandan Gürcüstan üzərindən, çünki məcbur olduq, işğal reallığı onu Hı. yaratmışdı, olan Türkiyəyə olan məsafə ilə Naxçıvana Naxçıvan üzərindən olan məsafə kifayət qədər, yəni ikincisi qısadır. Deməli, regionun fərqli bir kommunikasiya və tranzit məkanı, deməli iqtisadi əlaqələr iqtisadiyyat da həmişə siyasəti doğrur, meydanda gəlməmiş olacaqdı. Ona görə də birgə nəzarət məntəqəsinin, yəni monitorinq mərkəzinin yaradılması bu öz özlüyündə mühüm bir hərbi-siyasi hadisədir zərtmən maraqlı məqamlara toxunduz və xüsusilə də birgə monitorinq mərkəzinin regionda geosiyasi vəziyyətə də bir başqa rakçıdan təsirini dəyişmə imkanı verdiyi də bağlı məsələlər diqqətə aldıq və əsas məqamlardan biri də bu günləri fəaliyyət göstərən bu monitorinq mərkəzinin istər Türkiyə tərəfindən olsun, istər Rusiya tərəfindən olsun, azad olmuş ərazilərdə minalardan təmizləmə əməliyyatlarında da bu proseslərdə sürətli və geniş tərkibdə qatılmalarıdır ki hansı ki bu da bu ərazilərin təhlükəsizliyinə, ərazi-minavın təmizlənmesində öz böyük töhfəsini də verə bilər. Heç şöpəsiz belədir, çünki gerçəkdən də Ermənistanın Azərbaycanına qarşı ə, ən böyük qədarlığı ilk növbədə torpağımız üzərində baş veribdi. Heç şöpəsiz ki, insanlarımızın hər biri qiymətlidir. Mülkü hərbi fərq etməz. Ə, torpağın üstündə ə, insan yaşayanda o vətən olur. Bununla bərabər torpağın da cisminə, onun sinəsinə, onun gövdəsinə bu qədər təhlükəli silahları yerləşdiriblər. İndi Rusiyanın ordakı sülh yaradıcı qüvvələri ə, açıqlamalar verirlər. O rəqəmlər informasiya məkanda geniş yayılır və çox da ciddi reaksiyalar niyəsə doğurmur. Onlar deyirlər ki, 15.000-dən artıq xüsusi, ə, deməli, onun içərisində minalar var. Iı, müxtəlif qranatlar var, başqa qabibçalar var. Nələrsə zərər sizləşdiriblər olar. 15000. Yəqin ki, bu rəqəm qarşıdakı dövrdə artacaqdır. Və qardaş Kövür. Türkiyənin 44 günlük zəfərimizdə mənəvi, siyasi, dövləti, xalqı yardımı, informasiya vasitələrinin yardımı kimi eyni zamanda bu minadan təmizlənmə hərəkətində də onlar aktiv iştirak edilib. Azərbaycan torpağının da belə demək mümkünsə canı dincəlir. 100%-dən e, artıq Türkiyə hərbiçisi o işinə həyata keçirilməsində iştirak edirlər. Bu nə deməkdir? O deməkdir ki, Qarabağ ətrafı ərazilər məskunlaşmadan oradakı o kövrək sülhü, dayanıqlı sabitliyi gücləndirmək çox çətin olar. Gərək mütləq insan qayıtsın ora, əhali qayıtsın. Böyük qayıdış, biz onu belə bir e, ifadələrlə e, necə deyərlər, xüsusi bir konsepsiya, konsepti kimi onu bir konsepsiya sənədinə çevrilməsini çox arzulayırıq. Böyük qayıdış böyük quruculuq, böyük Azərbaycan planı. Bu 3 modeldə iştirak Türkiyənin bütün müstəviyllərdə, yəni orada aktiv rol aldığını görməkdə. Yəni Şuşaya çəkilən zəfər yolu Türk inşaat birləşmələri tərəfindən həyata keçirilir. Minadan təmizləmə orada iştirak edirlər. Ya qarşıdakı dövrdə Şuşada eyni o azqala hərbi şəhərciyələr yaradılır və orada Türk əsgərinin Azərbaycan əsgərinin çiyin-çiyin olacağını heç kim bizə qadağan edə bilməz və bu Aha. öz özlüğündə Türk və Azərbaycan əhali gücü 100 milyona yaxın, ordu gücü, yəni gördüyünüz kimi 700, 750 min, bir sıra hallarda digər kontingentlə də nəzərə alanda 800 minə qədər böyük bir güc yaradır. Lakin bu region dövlətlərinin hər hansı birinə qarşı yönəlməyibdir. Mən sizə xatırlatmaq istəyirəm ki, İran dövlətinin xarişlər naziri Cavad Zərfin Bakiyə və digər 5 dövlətə səfəri zamanı Çox maraqlı açıqlamalar oldu. Ali baş komandanı ərazi bütövlüyümüzün təmin olunması yönündə İran tərəfindən bir təbrik eşitdik. Çox yaxşı bir hadisədir. Həminəm ki, digər dövlətlərdə bizim müttəfiqlərimizin sayı artacaqdı. Ubriyandan az qalı Azərbaycanın belə bir dövlət rəsmisi kimi dedi ki, o planın həyata keçirilməsində gəlmişəm. Yəni söhbət cənab prezident tərəfindən irəli sürülmüş o Qafqazlarda yeni arxitektura. Yəni biz Ermənistandan fərqli olaraq bölgənin gələcəyi üçün. Yəni qələbəmiz məhdudiyyət məhdud olaraq bu çərçivədə qalsın, sərhədlərdə qalsın düşünmürük. Daha da böyüsün. Və Türkiyə Azərbaycan hərbi əlaqələrini inkişaf eləmäkdədir. Bunu Ali Başkomandan İlham Əliyev və Sayın Erdoğanın liderliyi altında biz gördük. Bəli, Türkiyə Qarabağ müharibəsində beynəlxalq qüclərin qatılmasının qarşısını aldı. Və biz bu görməkdəyik ki, bu birgə müşahidə missiyasının həyata keçirilməsindən də həmin miss qrupu üzvlüyünə daxil olan xüsusilə də Fransa nümayəndəliyi Son 2 ayda ə, onların xarici işlər naziri parlamentdə qərar verəndən sonra Benelux ölkələrinə təsir eləyəndən sonra 2 dəfə Ermənistandan səfər elayıb, bir dəfədə nə yaxşı ki artıq gördülər ki, 2 stulda oturmaq olaraq xeyirdi. Azərbaycan da səfərə gəldilər, amma Azərbaycan-Türkiyə əlaqələri o səviyyədə inkişaf eləməkdədi ki. Cəmil bə, mən mə, yəni 2010-ci il Nostrateji Tərəfdaşlıq Şurasının yaradılması, oradakı müddəaların böyük əksəriyyəti deməli əsasən təhlükəsizliyi və hərbi xarakterli idi. Bu faktiki olaraq, yəni Türkiyənin NATO ölkəsi olaraq, ən güclü dövlətlərdən biri olaraq, yəni hərbi kontingentə, hərbi yəni silahlı qüvələrə və Türkiyənin ordusu daim müharibələrdədir, daim döyüşdədir. Və biz nəzərə almalıyıq ki, bu gün 1 fevralda Qarsda Türkiyə və Azərbaycan hərbi qüvvələrinin birgə təlimləri başladı. Bu əlbəttə əvvəlki dövrdə seçilmiş o ə, ə, təlimlərin davamıdır. Lakin İndiki dövrdə vətənnə müharibəsindən sonra bu ayrıca bir siyasi məna kəsb edir. Və nəzərə almalıyıq Qarsın coğrafiyasını. Onun kifayət qədər o dağ yüksəkliklərinə malik olmasını. O coğrafi, o relyef şəraiti Qarabağlan xeyli əniyyət təşkil edir. Azərbaycanın gələcək dövrdə ordunun yenidən komplektləşməsi və o xüsusi təyinatlı qüvvələrimiz modelində qurulması fonunda o dağ diviziyalarının yaradılmasına da töhfə verəcək. Mən çox ümidvaram ki, Azərbaycan oğulları Azərbaycan ə, ə, əskərləri Türkiyədə hərbi xidmət keçəcəklər. Mən buna çox inanıram, çünki bizim hərbi münasibətlərimiz bu cürün şəf eləmkdədir. Eləcə də qardaş ölkənin hərbi qüvvələri burada xidmət keçəcəklər. Yəni yalnız bu F16-ların hansısa bir ə, məhdud kontingentin olması ilə bitməyəcəkdir. Lakin ən əhəmiyyətli məsələ bölgədə münasibətlər sistemində tarazlığı qorumaqdır. Biz Azərbaycan-Türkiyə münasibətlərini uzun on illər Rusiya ilə Janak prezidentin Putinə olan münasibətləri kontekstində qurduq, saxladıq və bu uğurun nəticə verdi. Və Rusiya-Ermənistan münasibətlərinin pisləşməsi də bunun nəticəsi oldu. Və biz ondan ə, maksimum nəticələr qazana bildik. Zəhid müəllim, maraqlı bir məqama toxundunuz ki, bölgədə münasibətlərdə tarazlığın qorunması, bəli, bu əsas faktorlardan bir idi, amma yeni yaradılan bu birgə monitorinq mərkəzi bütün bu sadaladıqlarımızın ötesindən gələ biləcəkmi? Yəni orada olan ə, istər kontingent olsun, İstər bu kontingentin sayeti ilə bundan sonra artırılması olsun. Proseslər qarşıya qoyulan hədəflərə çatmaq üçün öz töhfəsini verə biləcəyəm. Kamiləm, mən buna şüphe eləmirəm. Türkiyə prosesin bütövlükdə, ə, yəni o masada diplomatik Aha. siyasi meydanda daim aktiv iştirak etməkdədir. Ali Başqanmandanın Şuşa səfərində maraqlı bir kadr vardı. Orada cənab prezidentin və Sayın Erdoğanın şəkilləri, Şəkillər deməli ki, qardaşımın şəkli ə Türkiyə olan məhəbbət yüz illərin, min illərin hadisəsidir. Bunu millətimizin ə, yəni bu qanunla canına qopubdur. Amma Odriyandan da bu Rusiya ilə ə, oradakı yaxşı əməkdaşlıq formatı nə Liviyadaki hadisələrdən, nə də Suriyadan aslı olmadan inkişaf etməlidir və bu əlbəttə fərqli bir formatdır. Bunu ə, dağıtmağa çalışan qüvvələr olacaq. Buna cəhd eləyəcəklər. Məqsəd nə olacaq? 2025-ci ildə fəaliyyət müddətini başa çatacaq missiya yenə də burada qalsın. Amma buna Aha. ehtiyac olmaması üçün yəni neydi, müxtəlif məli? təxribatların törədilməsi gözləniləndə belə. Buna buna yəni siyasi, informativ, diplomatik. Çünki ona ə, cəhd ə, eləyəndə fayda götürə bilərlər ki, regionda Türkiyənin bu şəkildə aktiv rol alması, bu bölgənin gələcəyini müənhəşdirməsində iştiraki hansısa u dairələri narahat edəcək. Biraz da biraz bundan əvvəl biz parlamentdə Türkiyə və Azərbaycan arasında birgə media platformasının yaradılması məsələsinə baxdıq eyni zamanda o vizanın vizaların ləğvi məsələsi. Artıq onlar görməkdədir ki, regionda yəni müharibədən sonra tamamilə fərqli bir siyasət şəkillənir. Fərqli bir iqtisadi e, münasibətlər meydan açıla bilər. Amma Azərbaycan artıq güclənir və bu güc Türkiyənin gücünü artırır və ya əksinə. Eləcə də bizim bu güclənməyimiz region dövlətlərinin hər hansı birinə qarşı yönəlməyibdi. Biz müxtəlif xarakterdə o tarixi yarımçıq qalmış hər hansı bir planları bu gün gündəmə gətirib onun üzərində fəaliyyət aparmırıq və bu heyət bayraqdarlar bir daha da Qaraqov üzərində onun səmasında olacaqdır. Buna şübhə eləmirik çünki o missiya məsələn orada da qeyd olunub və mən çox ümidvaram ki bu ə, qüvvələrin ordakı fəaliyyəti ümmiyyət sülh yaradıcı missiyanın nişanla bağlı ayrıca bir hüquqi baza yaradılmalıdır. Onların mandatının ölçüsü, çərçivəsi bütün force major vəziyyətlərdə hərəkət imkanları, amma biz istəyirik ki 2025-ci ildə artıq sülh yaradıcı qüvvələrə ehtiyac olmasın, bölgə bərpa olunsun və zaten Ermənistan faktiki olaraq buna doğru getməkdədir. Ermənistan məhkum olacaqdı vətən müharibəsinin nəticələrini qəbul etəsin və Azərbaycanla Türkiyə qarşı tarixi iddialarının geri dursun və ə, ə, ərazi bütövlüyümüzü tanımaq vəzifətinə gəlsin və bəlkə də bu yeni bir sülh müqaviləsinin imzalanmasına aparıb çıxara bilər. Amma bu öz özlüyündə ə, ə, yəni mexaniki olaraq baş verməyəcək. Biz passiv onun seyircisi deyilik. Xatırlatmaq istəyirəm ki, 2015-ci il də Ali Başkomandan və sayın Arduoğanın Azadlıq Meydanında deməli Bakının işğaldan azad olunmasının 100. O, o 100 illik il dönümünü biz gördük və paralel Çanaqqala zəfərinin də bu sanki bir rəmzi məna da Azərbaycanda qədiyyatı idi və düşünün ki bu əslində elə bilirik ki prezident İlham Əliyev 10 illər öncə, 5 il öncə bu prosesi sanki görürdü və bu elə bilirik ki amin o elə Nuru Paşa gəlməsi hadisəsidir. Bununla birgə amma artıq Azərbaycan 100 il əvvəlki Azərbaycan deyil. Onun də dövləti gücü hərbi gücü. Türkiyə biz o beynəlxalq savaşlardan, müdaxilələrdən qorudu. Müharibənin beynəlləşməsinin qarşısını aldı. Mənəvi dəstəyi göstərmədi bizə. Bəli, o savaşı, bəl, savaşı burda Azərbaycan ordusu sapardı. Heç şübhəsiz ki, Türkiyənin mənəvi, siyasi yardımı burada ə, önəmli rol oynadı. Ona görə də bayraqdarlar, Tür deməli Qara Bağda Ermənilərin o silahlı qüvvələrinin oradan çıxarılmasında rol oynayacaqlar. Buna heç şübhəm yoxdur, çünki ora gələn bütün prosesə nəzarət etmək lazımdır. Bu cümldən kənah prezident qeyd etdi ki, yəni Moskva görüşlərindən öncə vurğulanmışdı ki, ora gələn erməni rəsmilərini biz görməkdəyik. Qarabağda o dağıdılmış o strukturun son qalıplarından yığıb yenə də Azərbaycan cəmiyyətinə dan ancaq o informasiyaları o rusların bir sözünün mexaniki tərcüməsi eləsək kultivasiyə edirlər. Hər gün davamlı olaraq bu gəlməkdədir. Ondan neqativ axtarılsın. Biz Rusiya ilə orada hansı o kontingentə münasibətdə xoşa gəlməz hadisə baş versin və sanki oradakı qüvvələrin qalmasına zərurət yaransın. yaransın. Buna nəyə təşvə? Bu olmayacaqdır. Və Azərbaycan maksimum dərəcədə o gücü meydanə gətirir ki, region artıq bundan sonrakı dövrdə açılsın. On illər ərzində Ermənistanın işğal ə, siyasəti səbəbindən ə, o bloklanmış əlaqələr sistemi bərpa olunsun və əgər Ermənistan Türkiyəyə də qarşı Bu qırunsuz da acınacaqlı dağılmış bir vəziyyətə düşdüyü fonda. Türkiyə qarşıda iddialarından geri durarsa, təbii ki, burada açılım daha ölmənə də baş verə bilər. Ona görə də mən hesab elirəm ki, həqiqətən də regionda sülhün, sabitliyin gələcəkdə Qarabağ üzərində bir çox məsələləri demək olmur, amma ilk dəfə sizin ifrazdan səsləndirmək istəyirəm, birəm yekunlara çatmaq üzrəyəm. Hörmətli Kəmil bəy, siz hərbi reportajları olub, Səngərdən real döyüş meydanından verməkdəyiz. Bütün televiziyalarımız, o cümlədən türk televiziyaları. Amma həqiqəti bilmək lazımdır ki, 10 Noyabr dayı Qubadlının 21 kəndi, Zəngilanın 17 kəndi işğaldan azad olunmamışdı və onların adı 10 Noyabr müqaviləsinə düşməmişdi. İndi biz deyirik ki, bu kontingentin artıq burada yerləşməsi 10 Noyabr müqaviləsinin tam həcmdə icra olması deməkdir. Bəs o qüvvələr oradan çıxarıldı, Azərbaycan mediasına da o xəbərlər gəlirdi ki, onlar ə, Zəngəzuru tərk edirlər, Ələuşurnuq kəndi və digərlərindən ki, reportajlar burada verilmişdir, hörmətli müşam mə'əm, birbaşa ora getmişdi. Onların hamısı ali başkomandanın bağlı qapılar arxasındakı siyasi diplomatik o səvaqləşdirməsi idi. O bir yandan bu günlərdə media məkanına çıxdı, deyildi ki, nə üçün rəsmi məlumatlar verilmir. Bizim qüvvələrimizin Tikəlbəcərə gedişi Ağar dərəcədən keçit yoxdur. Bəli, bəli. Və bunlar da indi qazanılır. Və orada da ilk dövrməyən bir zamanı hamımız tələsdimək istəyirik. Çünki 30 il ərzində o məğlubiyyətin hadısı daşlaşıb, kristallaşıb. İstəyirik onun hamısı birdən bir aradan qalsın. Yəni zaman-zaman bu proseslər öz həllini tapacaq. Mütləq həllini tapacaq. Və unutmayın ki, Azərbaycan həmin elə Şuşa-ya gedəndə də hərbi qüvvələrimiz Xan kəndindən keçib gedir. Siz onun onların qarşısına çıxan hansı qüvələri görürsüz? Hansı gəncləri görürsüz? Hansı ora patriarx Ermənləri görürsüz ki, Olar sanki bu faktla barışırlar və dərk eləyirlər ki, Qarabağın gələcəyi Azərbaycanlandır. Və biz o oranın hava məkanına da, onun iqtisadiyatını da, oranın bütün coğrafiyası ilə Azərbaycanla qayıdı varteryaları ilə o qurtmuş həlqələri qaydıb birləşdirdikcən görəcək ki, bölgə ancaq bucür şəkillənə bilər. O özdən Qarabağə gələcəkdə hansısa bir qüvvə özünə birləşdirmək istəyəcək. Qərb burdan gələcək, şərq dövlətləri başqa planlar quracaqlar. Azərbaycan 90-cı ildəki məğlubiyyətdən qalib bir dövlət, qalib bir millət vəziyyətinə gəlibdir. İndi bundan sonra axı bizim imkanlarımızı 2-yə 3-ə vurun. Bütün resursların ə, bizə yeni siyasi nəticələr, yeni iqtisadi nəticələr verəcəyini düşünürəm. Bəli, biz uğurumuzu millət quruculuğuna, dövlət quruculuğuna daha güclü bir şəkildə yönəltəcəyik. Ona görə də birgə monitorinq mərkəzi öz özlüyündə lokal bir punkt deyil. Təbii. Bu Azərbaycan ətrafında bizim dövlətimizin peşəkar, məharətli siyasəti hesabına qlobal gücləri toqquşdurmadan gətirib ən sonunda bu cür uğurlu nəticə almasıdır. Axı biz başqa dövlətlərdən nəticə gözləyirdik. Axı onlardan Təbii. nə qədər qərarlar, aktlar ummaqda idiq. Onca biz gördük ki, onlar baş vermədi. İndi Avropa İttifaqının qərarı ə, verilir ki, ə, Erməni əsirlərini buraxın. Amma Azərbaycanın minlərlə nəfərlə nə əsirinə belə qalları biz nə qədər gözləmişdik. O özüdə Qara Qaba məsələsi özlüyündə bizim üçün bir test oldu. Yəni vətən müharibəmiz dünyaya, dünyadakı münasibətlər sistemini, siyasəti Azərbaycan xalqına göstərdi. O bir indikator sözü var ha. Elə bilin ki, biz o lakmus kağızı kimi orada baxdıq ona. Ona görə də mən hesab eləyirəm ki, bu öz özlüyündə Azərbaycanda Türkiyə və Rusiyanın birgə çalışmaları davam edəcəkdir. Bu ə, gələcək dövrdə müxtəlif digər siyasi, iqtisadi ə, çalışmalar üçün əsas olacaqdır. Ən əsası Dağlıq Qarabağ ifadəsini ardınca cənabizin dediyi kimi o konflikt sözünü dövrdən çıxartmaqdır. Sonra Qarabağı sadəcə inzibati bir ərazi kimi, Qarabağ rayonu kimi qəbul etməkdir. Düşüncələrimizdə də inersiya ilə mən də sizlə danışanda bir dəqiqə Dağlıq Qarabağ sözündən istifadə etmiş olacağam çünki onun illər ərzində bu bizə pərçin olubdu. Və beynləri təzələməkdir. Düşüncələri təzələməkdir. Qələbə musiqilər başlanacaq. Qələbə simfoniya simfoniyaları yazmaqdır. Qələbə filmləri çəkməkdir. Qələbəmizi digər müstəviyyələrə gətirməkdir və ona görə də Dəmir yumruq əslində 44 günün hadisəsi deyil. O gələcəkdə bütün bu inşaat, tikinti, quruculuq bircə missiyalarda öz müsbət nəticələrini verəcək. Sağ ol məsələ təşəkkür edirəm və e, siz də dediyiniz kimi bizim hər birimiz təbii ki Rusiya Türkiyə Birlikcə Monitorinq Mərkəzindən yalnız və yalnız uğurlu nəticələr gözlərik. Ərazilərin təhlükəsizliyi baxımından bir də sizə minnətdarlığımı bildirirəm studiyamıza qonaq olduğunuz üçün. Gedilim ki millət vəkili Zahid Oruçla Rusiya Türkiyə Birlikcə Monitorinq Mərkəzinin fəaliyyətini müzakirə etdik. Bizdən hələlik bu qədər. Sizə realı izləməyə davam edin.